tamaşaçılar televiziyalardan nə gözləyir? Başlayalım ondan, ama ben indi sizin o sujetə baxdım, orada Murad Dadaşovun qəribə deyimlərini eşitdim. Ben istərdim ondan başlayaq ki, yani ki, axırda maaş verməliyik və biz, əla bir fraza getdi orada, biz yaxşı verilişdə eləyəcəyik, ama ona heç kim baxmayacaq. Yani televiziyanın bugünkü rəzil gününü bağlayırlar oradakı, yani öz rəhbərlər, televiziya rəhbərləri millətimizin aşağı səviyyəsindən birbaşa milləti təqrir edirlər. Hansı milləti? Hansı ki, ədəbiyyatda Hüseyin Cavidi, Mikail Müşfiqi, Cəfər Cabbarlını, Əseyd Əzim Şirvanlı, Mirzə Ələkbər Sabiri, Bəxtiyar Vahabzadəni, Xəlil Rızanı yaradan millət və yaxud da musiqidən Müslüm Maqamayev, Cahangir Cahangirov, Qara Qarayev, Fikrət Əmirov yaradan, da ben böyükləri də bilirsiniz də, Tofiq Quliyev, Emin Sabir, saymayla bitməz. Yaradan millət günahkardır. Yəni onun səviyyəsi o qədər aşağıdır ki, axırda bu maaş verməlidir deməli insanlara və ona görə də pis veriliş eləməlidir ki, o veriliş baxılsın. Reyting idarəsi də günahkardır. Yəni gəlin belə deyək də, Murad Dadaşov bu fikri səsləndirməyib, sadəcə o deyilən fikirlərdən sizin gəldiyiniz nəticə. Sizin sujetdə o cür getdi, ona görə deyirəm. Yox, konkret olaraq o cür yazılmadı. Sujetdə o cür səslənməyib. Siz sadəcə maaş verilməliyəm. Yox, mən öz fikrimi söyləyirəm. Siz öz fikrinizi deyirsiniz təbii. Bəli, xahiş edirəm, qoyun fikrimi sona kimi çatdırım. Biz sizin fikrinizi sərbəstsiniz. Bu səsləndirə bilərsiniz. Sadəcə bu yozum sizin şəxsi fikriniz. Tamam, yavaş-yavaş. Yavaş-yavaş. Yavaş-yavaşdan deyil. İndi televiziyamızın səviyyəsi elə haldadır ki, bu yavaş-yavaş deyir. Bu birbaşa formatı silinmə yeni konsept ortalığa koymalıdır. Belki de yegane dünyada halk biz millet bizik ki, hemen dediğim o böyük şəxsiyyətlərin nəticəsi deyirik ki, açıqca qürurla deyirik ki, biz televizora baxmırıq. Gedin küçədə monitoring eləyin. İnsanlar deyəcəklər ki, sorğumuz da var. Bəli, sorğum indi bilmem, sorğu cürbəcə ola bilər, ama bizim xalqımızın, milletimizin en büyük şahidi memurlardan sonra, belki de televizyondan sonra memurlardandır. En büyük şahidi televizyadandır. İstənilən televizya rəhbəri təyin olunan kim olur? Memur. Telefonları söndürür. Bir yaxdan insanların xoşuna gəlmək istəyirdi, yaxşı rəqs eləyirdi, yaxşı veriliş aparırdı, düzdür. Axşam çıxıb o cəmaatla ünsiyyət yaratmaqdansa, onların fikrini öyrənməkdənsə, bax gəlmişik televiziya rəhbərliyə, televiziyadan bilən şikayətiniz var. Yaxşı verilişlər düzəltmək istəyirsə, gəlin sizinlə ünsiyyətə. Yox, qapı bağlanır. Və salam, heç kimdən daha telefonu götürmür. Sponsor axtarılır. O sponsor da kimin sponsoru varsa, o öz adamını gətirir, o qoyur verilişin yerinə, lazımlı yerə. Və sonunda nə baş verir? Azərbaycan televiziyası elə bir haldadır ki, bax, bugün təsəvvürünüzü gətirin ki, bizim dəniz kənarında böyük otellərimiz var, düzdür? Yaxşı otellərimiz var. O oteldən baxsanız görəcəksiniz ki, bu şəhər inkişafdadır. Düzdür, o arxitektur cəhətdən, urbanizm cəhətdən çox şey deyə bilərik, amma işıqları ilə, təzə binaları ilə, filanları ilə, İngiliz, Fransuz, Alman, Gürcü, həmən oteldə çörü bir dənə bizim televiziya kanalını açsa, orada nənələrin ərə getməyini, orada ərlərin arvadlarından şikayət eləməyini və sairələri görsələr, kanallarımız çoxunda budur da görürsünüz. O elə biləcək ki, biz o haldayıq. Əgər biz millət olaraq o haldayıqsa, televiziya millətin güzgüsüdür. Bizim televiziya ayrı güzgüdür. O bizi ayrı göstərir. Ona görə də Türkiyənin serialları, gördüyünüz kimi burada baxılır. Yaxşı ki, onlar o serialları çəkirlər. Ona görə Rusiyanın verilişləri, iki dənə yanımızda televiziya ekspansiyası yaradan böyük imperiya var. İki. Biz televiziyada işləyəndə, bax bir şey faktı deyim, yeni il revüsü çəkmək istəyirdik. Dillər əşi, nə siz o qədər pul xəştiyə gəyib, Qarabulaqda yığacaqsa Azərbaycan ulduzları. Mən bir senari yazmışdım, qışın ağlı, yağın ki, yazı uzadı da, düzdür. Neçənci il? O 2001-ci ildir. Dillər ki, Moskvada Filip Kirkorov başda o olacaq, Agutin, onların xod vaxtları, yaxşı vaxtları idi. Onların Starı Pesnyanov belə bir dənə proyektləri vardı, onu çəkəcəklər. Bütün Bakı deyir, həmişə yeni ildə Moskvaya baxır və bu dəfə də Filip Kirkorov baxacaqlar. Biz, Etibar Babayev, sağ olsun, dedik ki, bax senarini yazırıq, biz elə bir şey çəkəcəyik ki, həmən gecə bütün Azərbaycan oturub Bakıya baxacaq. Space TV deyildi onda. Filip Kirkorov qaldı bir yana, yazıcıdadır da. Rəhmətli Rüfət Mehdiyevin o ləzgi rolu, rəhmətli Ruhəngiz Allahverdivanın talış rolunda, bütün Azərbaycanın gözəl ləhçələri ilə filan ilə birlikdə avtobusun içində mən aşıq idim yazıcıdadır. Sağgün Kazımova, Zülfiyyə Xan Babayeva, Flora Kərimova, Eyyub Yaqubov Ravin formasını dedi. Sonra hamı dedi ki, o Yahudi dedi səhərsə gün o formasını. Yəni, bütün bu dedikləriniz 22 il öncənin hadisəsidir və sosial şəbəkələr bu qədər ümumiyyətlə mövcud deyildi. Televiziyaların sosial şəbəkə kimi bir rəqibi yox idi. Yanlış argumentdir, mən sizə deyim. Baxın, kino çıxanda insanlar deyirlər ki, daha teatr heç kim baxmayacaq. Heç kim teatra getməyəcək. Kino var da, kinona görə baxacaqlar. Televiziya çıxanda, Zvarigin icad edib də televiziyanın, Rus milliyyətçi, amma Amerikada icad edib. Bunu Amerikanlar icad ediblər. Orada icad olunur, burada rəhmətə gedib. İcad eləyəndə televiziya çıxanda, amma deyirlər ki, da televiziyada kino göstərəcəklər. Heç kim gəlib kino baxmayacaqlar.
Hamı kino teatrı da gedir, televiziyada baxır. O başqa janrdır. Bax, mən televiziyadan keçdim sosial mədiyə, bax, Qulu Məhərrəmlinin rəhbərliyi elədi, pres klubda işləyirəm mən. Hamı da baxır, 10 minlərlə, 100 minlərlə baxışımız var. Həmən televiziya rəhbərləri mənə deyirlər ki, hələ şey olar, sən o danışırsan, siyasətdən oturub sənə baxacaqlar. Deyirəm, mən şey yoxdur, niyə baxmır, bu milləti nə sarsız siz? Bax, indi Qulu Məhərrəmlinin rəhbərliyi elədiyi, heç nə yoxdur, arxada bir dənə parça qoymuşuq, parça. Adı bilirsiniz de Xramakeydi de. Hələ bir il yarımdan sonra bir dənə studiyo düzəldə bilmişik. Sözlər açmayın da. Gözləri yaxşı bilirlər. Tamaşaçılarımız onsuz Xramakey deyəndə elə bilirlər ki, nəsə böyük bir şeydir. Yəni ki, o Xramakeyin önündə biz sadəcə danışırıq. Sadəcə danışırıq. Abi, elə bir nəfəri çağırırıq. Saat yarım danışırıq. 110 bin, deyək, Kəramət Böyükçölünlə bir verişimiz var. Cəmisi 20 gün bundan əvvəl. 110 min baxışı var. Əgər bizim bugünkü proqramımızın 110 min baxışı olacaqsa, o reyting idarəsi gələr çalıb oynasınlar, tərəkəm oynasınlar. Niyə? Çünki efirlərə cəsarətli insanlar çağırılmır. Sözün düzünü deyən insanlar çağırmır. Qorxmayın. Həqiqəti deyənləri çağırın bura. Bugün siz bizim efirdəsiniz. Mən onun üçün deyirəm ki, mən sizi ictimai televiziyanı, obsi televiziyalarını bir qoymuram. Siz əgər ictimai televiziya haqqında mənə sual versəniz, burada oturmuşam deyəni istəmirəm tərifləyim. Fərq var. Amma o fərq çox cüzidir. Hər halda siz çağırmışsınız mənə bura. Çox sağ olun, təşəkkür edirəm çağırdığınız üçün. Amma baxın, o cəsarətli adamdır. Heç cəsarəti olmayan adamı siyasətçini çağırırıq, hansısa bir çağırırıq. Bir saat yarım insanlar baxırlar. Televiziyalarımız sosial şəbəkə ilə rəqabətdə deyillər. Sosial şəbəkədə olan proqramın janrı tamam başqadır. Tamam başqadır. Və mən televiziya rəhbəri olan, son işlədiyim televiziya rəhbərinə onu sübut elədim ki, mən gedərəm evdə oturaram, evdə. Telefonu qoyaram önümə, telefonu. Alda nə, altda nə dekorasiya var, nə işıq var, nə siz varsınız, heç kim yoxdur. 5 dəqiqə danışaram, 5-cə dəqiqə. Bütün ölkə səhərsi gün ona baxar. Reytingi göstərirəm sizə nədir. Bax, bundan bir... 3 gün bundan əvvəl Qızılca barəsində TikTok'da bir video yayılamışıq biz. Yəni mən danışmışam da. 700 min baxışı var. Anca baxışı. 700 min. Sabah saxlamayandan TikTok'da bir milyona gəlib. O başqa janrdır. Televiziya başqa janrdır. Televiziyanın qayəsi maarifləndirməkdir, əyləndirməkdir, zövqü cilalamaqdır, musiqi zövqünü. Pisi bura çıxartmaq olmaz. Aparıcı və yaxud da televiziya rəhbəri heç olmasa seyyahı çağırgətini ayırmalıdır. Heç olmasa. Yox, ayrı bilmirsə. Amma biz çox yaxşı xatırlayırıq öz tələbəliyimiz dövründə sizin Space televiziyasında apardığınız verilişlərdə dediyiniz həmin o həmişə yaxşı olmayan ifalar, musiqilər sizin verilişlərdə səslənir. Bax, mənim verilişimdən çıxan adamları sizə söyləyirəm. İlk dəfə çıxan adamlar. Hüseyin Dərya, Tünzalə, Abbas, Qismət, Orxan, Qarmon ifası, Seymur, Qarmon ifası, Eyyub Yaqubov. Röya, bugün nə ulduz görürsünüzsə o avtobusda hələ... Onlar Amma siz niyəsə oradan yəqin ancaq ulduzları sadalıyırsınız? Yox, onları mən çıxartmışam. Tamaşaçılarımız digərlərini də xatırlayırlar. Deyin, kimi, birin adını deyin görün, birin adını deyin görün mənim verişimdə. Mən sizə o adamları çıxardıram, adını çəkirəm ki, onları küçədən heç kimin tanımadığı, başa düşür, bir var məşhur efirə dəvətli məsantdır, ona bir veriş də verə bilərsiniz ki, onlar reyting olacaq. Əksinə o reytingi düşəcək o müğənninin. Yəni küçədən, bak gedib görürsən ki, tutaq ki, Hüseyin Dərya, hanı rep televiziyada? Biz elə hala gətirib çıxartmışdıq ki, repi. Hüseyin Dərya mənim proqramımda sizin saatda birinci dəfə çıxdı, küçədə 1000 nəfər adam vardı. Küçədə, qapıda, proqram odur. Hüseyin Dərya ilə Elşad Xosey musiqili meydanında mənim proqramdan danışırsınız, sözü məcbur elədiniz məni. İlk dəfə Azərbaycanda canlı efirə evdən durdu, Elşad Xosey gəldi. Ama elə bir dava olacaq. Siz nə qədər razılaşmasanız da, Əl Oyunlar stadionunda, Əl Oyunlar stadionunda, Əl Oyunlar stadionunda 5000. Bölüşü saxlamaq sizi danışmaq. Mən onun üçün deyirəm ki, siz cəsarətinizdən qorxmayın. Sizi dinləyirdik və bu o dövrüydü. 5000 bilet satmışdı biz, 5000. İnsanlar... O dövrdə, bəli, o televiziya idi. Çünki insanlar axşam qaçırdılar sizin sağda baxmağa. Ki, aqa qədər, sizin sağda baxmağa. Elə dövrdə, ərələsə bir alışdıyın da işidəydi. Kamran Bey. Ha, bütün ölkə reklamlar gedildiyin bugün, reklamlar. Aparıcının televiziyada heç olmasa bir dənə özünə aid olan element, bir hərəkət olmalıdır. Yaddan çıxıb, televiziyada aparıcılar onu başa düşmürlər. Zappaturub alıb eyni saat verilişə. Baxırsan, zappaturubla, çıyla danışırlar, çayla danışırlar, ləhçə ilə danışırlar. İnsanlar televiziyaya nifrət edirlər, sizin xəbəriniz yoxdur. Bir gözünüzü açın, baxın, görün nədir. Azərbaycan televiziyası elə bir haldadır ki, bu günlərim o format, o konsept yenidən dəyişilməsə, yenidən bu milləti keçmiş, bilirsiniz, intibah deyirlər. Bunu da deyib, sonra Qulu Məhərrəmə söz verəcək, başqalarına söz verəcək, üzr istəyirəm, bu qədər çox danışdığımda. Görəsə, ürəyim dolub. Deyirlər ki, Azərbaycan musiqisinin intibah 60-cı illərdə olub. Abulayis başa düşmürdü intibah nədir? İntibah keçmiş uğurların yenidən bərpasıdır. Yəni, Leonardo da Vinci, efirdən danışırlar ki, 60-cı illərdə bizim musiqinin intibahı vardı. O intibah dövrdə yüksəliş idi. İndi intibah lazımdır ki, indi biz yenidən 60-cı ildəki uğurları qazanmaq üçün biz 2000-ci ildə tapırdıq ulduzları. İndiki televiziyalar yeni gənclərdən ulduzlar tapsınlar, çıxartsınlar. Onlar onu davam etdirsinlər, intibah yaratsınlar. Amma bizim televiziyalarda puştum ritmləridir.
dubba dubağla kim pul verir o çıxır. Televiziya pul verməlidir gələn müğənniyə. Televiziya paketlə pul verməlidir. Kamran bəy, hər nə qədər razılaşmasanız belə 2000-ci illərin əvvəli ilə 2023-cü ilin müqayisəsində biz virtual dünyanı bir kənara qoya bilmərik. Bugünün reallığıdır. Sosial şəbəkə olsun, istər TikTok olsun, istər digər YouTube platformaları daha irəli geçsək, digərlər olsun. Bugün rəqabət daha güclüdür. Sosial şəbəkə keçib sizi, bizə baxırlar indi hamı.